İspanyada COVID-19 hadisəsində ölənlərin sayı dünənlə müqayisədə 832 nəfər artaraq 5690 nəfərə çatıb. Mövzu ilə əlaqədar açıqlama İspanya Səhiyyə Nazirliyindən verilib. Nazirlik son 24 saat ərzində COVID-19 səbəbilə 832 adamın öldüyünü və virusa yoluxmaların ümumi sayının dünənə nisbətən 12% artaraq 72248-ə çatdığını bildirib. Ölkədə müalicəsi başa çatan xəstələrin sayı 12285 nəfərdir.